Qurban kanalı da yox. Belə bir lapışdı, xamura qoymuşuq. Prosta baxıram, kürülədir. Daha fikir verirsiniz. Qarına baxın. Yazıcıda da buraxın. Bunu inşallah Allahın köməkli ilə qoşan. İnşallah. Bismillah deyib buraxılıq su. İtim elə bırax, indi deməsin sən. Satoku ataq etsin, satokla bırax ki. Həm qırda balıqları yaşadaq, həm də ki, kürülüb də bu yan. Allah bunun razı getirir. Telefon da düşədi gündə su ara. Su Allah. Etsin, yaşasın. Geçən. Yəni, bütün balıqçı qardaşlara. Belə olam aldı yani. Ya Allah getirər, kismət varsa döyüm tutar Allahın köməyinə. İnşallah. Uğurlar hamıya, sağ olun. İşte, sağ olun. Yəni normal. Qəşəy. O qan çapalarda yəni. Şükür. Allah qədər çətirsin. Bərəkət. Ardı gələr inşallah. İnşallah. Qamızda da var. Ki. Bilmem bak işte orada. Yarım çubuk. Bu da cahil. Bilgi. Oha. Şey. Allah hamıya getirsin. Dağla gelsin. Thank you.